Salam, hörmətli dostlar. Bizə Rusiyanın Aerokosmik Agentliyi və başqa agentliklər, Trump deyirlər ki, yenidən aya göndərmək istəyirlər ekspedisiyalar, insanlar. Amma aya göndərmək olar mı insanları? Kimsə aya uçub gedə bilərmi? Xeyr, əlbəttə ki, bu yalandır, cəfəngiyyatdır. Ümumiyyətlə, mən inanmıram ki, yerdən göyə 100-150 kilometrdən yuxarı nəsə uçurda bilsinlər. Bunun üçün nə texnologiya var, nə də ki, yuxarıda olan şərait buna izin verir. Bu ay dalğaları haqqında istəyirəm sizə bir video göstərim. Çox maraqlı videolar çəkiblər insanlar. Ay sizin bildiyiniz kimi plazmatik bir cisimdir. Qaya deyil, daş parçası deyil. Xüsusi funksiyası var. Nə funksiyanı dəqiqliyi ilə yerinə yetirir, onu biz bilmirik. Amma biz bilirik ki, bu hər şey, ətrafımızdan hər şey bizim üçün, insanlar üçün, həyatımız üçün yaranıb. Və böyük bir ehtimalla ay plazmatik bir cisimdir, bir enerjiyadır. Gəlin bir yerə baxaq, sizin üçün də yəqin maraqlı olacaq, nədir bu? Qalxır. Və gedir yuxarı. Bu plazmada böyük bir ehtimalla nədirsə yenilənir, baxın, ortadan yuxarı qalxır. Nəsə yenilənir. Ümumiyyətlə, ayın böyük bir ehtimalla plazma olduğunu bəzi alimlər irəli sürür. Yəni, bu qaya daş parçası deyil. Fərqli dalğalardır, fərqli deməli, tərəfdən yenilir ayı. Nə dalğasıdır bu, nəyə görə yenilir? Bunu heç kim bizə demir. Amma böyük bir ehtimalla ay plazmadır və onun xüsusi funksiyası var yer üzündə. Gördünüz, yuxarıdan aşağı getdi biri. Deməli, bunu Richard 205 Mariyyət adında bir nəfər çəkib. İndi mən bilmirəm, siz fikir verdiniz, fikir vermədiniz bu. İndi buradan yaxın görsənəcək. Fikir verirsiniz, dalğa gedir aşağı. Unikal bir fenomendir. Bunu artıq mən haradasa 5 il, 6 il bilirəm ki, belə bir şey var. İnsanlar bu dalğanı çəkirlər ayın üzərində. Ay plazmadır. Ay daş parçası deyil. Daş parçası ola bilməz. Ayın üzərində heç kim, heç vaxt oturmayıb. Boş söhbət damısı, yalan cəfəngiyyat söhbətdir. İndi bir deyin göstərəcəyi bu ayın üzərinə keçən dalğa xüsusi dalğadır, energetik dalğadır. Gör, fikir verdiniz, yenə dalğa keçdi. İndi bir də yəqin ki, yavaş-yavaş göstərəcəklər. Mən də əlimlə göstərəcəm sizə. Baxın. Xüsusi bir, bunun bir mənası var, böyük ehtimalla yenilənməyə doğru bir şeydir bu, yəni ayın plazma, ayın yenilənməsidir. Bir dənə də burada video var, ona da baxaq. Çox maraqlı bir fenomendir. Ay əlbəttə ki, daş parçası deyil. Bir də göstərəcəklər, biraz yavaşlanmış.
fikir verdiniz, yuxarıdan aşağı keçdi, biraz əyri, əyri bir şəkildə. Baxın, bax belə keçdi. Başqa bir çəkiliş. Fikir verdiniz, yuxarıdan aşağı düşdü. Çox unikal, maraqlı fenomendir. Yenə bir dənəsi gəldi, keçdi. Bax, belə keçdi. İndi bir də yəqin göstərəcəklər. Biraz yavaş. Bəli, biraz dəyişdirilmiş şəkildə indi burdan yaxşı görsənəcək. Qıraqlardan da yaxşı görsənir. Qırağından baxsanız ayın baxın, üstündən keçir. Yəni ki, bu fenomendir, bu böyük bir fenomendir. Bunu heç kim bizə dəqiqliklə demək istəmir, bunun nə olduğunu. Amma mən əminəm ki, aerokosmik agentliklər bilirlər ayın nə olduğunu və ayın hansı funksiyanı yerinə yetirdiyini. Onu da bilirlər. Bu funksiyalar fərqli ola bilər, fikir verirsiniz, qalxdı yuxarı, o buradan yuxarı qalxdı, yenə biri də qalxır. Bu funksiyalar çox fərqli ola bilər, tam dəqiqliklə heç kim deyə bilməz. Amma böyük bir ehtimalla bunlar hamısı insanlar üçün, bizim üçün, dünyada olan yaşam üçün yaranıb. Ona görə, baxın, düşünün, fikirləşin, dünya bizim bildiyimiz kimi deyil.